Özümüzü mən deyərkən, əslində nəyə nəzərdə tuturuq? İnsanın böyüdüyü və inkişaf elədiyi dövrdə ən çox narahat edən və düşündürən məsələlərdən biri elə mən kiməm sualdır. Həqiqətən siz kimsiz? Bu sualı özünüzə neçə dəfə vermisiniz? Gəlin sizlə belə bir nümunə aparaq. İndi hal-hazırda oturduğumuz yerdə mən kiməm sualına 10 maddədə cavab verməyə çalışın. Həqiqətən siz kimsiz və bu suallara cavab verərkən ən çox hansı mövzulara istinad edirsiniz? Əminəm ki, yazdığınız bu 10 maddənin içərisində adınız, soyadınız, işlədiyiniz müəssisə və yaxud peşəniz, sevdiyiniz rənglər və s. və ilaxırdır. İndi belə bir sual verirəm. Bəs həqiqətən özünüzü təsvir edərkən yaranan bu mənzərə sizin öz istədiklərinizdirmi, yoxsa ətrafdan, ailədən sizə öyrədilmiş şeylərdirmi? Ümumiyyətlə, insanın ilk böyüdüyü mühitdən başlayaraq artıq ona müəyyən etiketlər vurulmağa başlayır. Elə bizim adımız kimi. Adımızı özümüz seçmə şansı əldə eləmişikmi sizcə? Əlbəttə ki, xeyr. Eləcə də digər seçimlərimiz, ətrafda, böyüdüyümüz mühitdə, inkişaf elədiyimiz mühitdə bizə təsir edən hər bir faktor əslində mən kiməm sualının cavabını bir növ formalaşdırır. Bəs biz özümüzü həqiqətən düzgün şəkildə necə formalaşdıra bilərik? Tutaq ki, biz bu sosial mühitdə, ailədə doğulduq və böyüdük. Ancaq bizim həqiqi mənimizə çatmağımız üçün, həqiqətən özümüzü ən yaxşı səviyyədə inkişaf elətdirməyimiz üçün nə etməliyik, hansı addımlar atmalıyıq? Burada ilk məqam bizim artıq ilk öncə qayıdıb özümüzə nəzər salmağımızdır. İlk öncə biz ailəmizin və sosial ətrafımızın bizə qoyduğu etiketlərdən və damğalardan, dırnaqarası damğalardan xilas olmağa çalışmalıyıq. Öz içimizə dönməliyik və daha sonra kiçik əhatəmizə nəzər salmalıyıq. Kiçik əhatəmizə nəzər saldıqdan isə, sonra isə daha sonra böyük əhatəmizə, ətraf aləmə nəzər salmalıyıq və beləcə müşahidə qabiliyyətimizi getdikcə inkişaf elətdirməliyik. Bu məqamda belə başlaya bilərsiniz. Mən kiməm, hardayam, niyə buradayam və ətrafımda olan bu hadisələr niyə baş verir? Mən nə etməliyəm? Sualları ilə özünüzü kəşf eləməyə başlamalısınız. İlk növbədə qəbul eləməli olduğunuz məqamlardan biri bilmirəm sözüdür. Həqiqətən bir şeyi bilmədiyinizi qəbul etsəz və o şeyi öyrənməyə cəhd göstərsəz, o zaman əsl məninizə doğru addım atmağa başlayacaqsınız.